Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər, hörmətli müştərilər. Bugün sizlərə çox möhtəşəm bir həyət evi villa təqdim edəcəm. Bura besedka hissədir. Gördüyünüz kimi həyətdə kifayət qədər meyvə ağacları var. Yəni bir sözlə bu ev həm bağ evi, həm də həyət evi villa kimi çox əlverişlidir. Şəhərin ən gözəl yerində 9-cu mikrorayonda havalı bir yerdə yerləşir. Ümumilikdə 15 sot həyət yanı sahəsi olan bu villa Heydər Əliyev məscidinin yanında yerləşir. Nəzərdə çatdırım ki, ətrafda hamısı bahalı villalardır. Zeytunluq deyilən bir ərazi var, yəqin tanıyırsınız, onun yaxınlığıdır. Ona görə də havası da çox superdir buranın. Keçək evin içinə, yaxından tanış olaq. Və dəyərli izləyicilər, bura evin birinci mərtəbəsidir. Birinci mərtəbədə qonaq otağı, mətbəx və bir əlavə yataq otağı yerləşir. Burası ikinci mərtəbə, sırf yataq otaqları kimi nəzərdə tutulmuşdur. 5 yataq otağı, 2 sanitar qovşaq və bir də eyvana çıxışı var. Və beləliklə, dediyimiz kimi, 15 sot həyət yanı sahə, 330 kvadrat metrlik 2 mərtəbəli ev çox münasib bir qiymətə Əmlakçı Az Instagram səhifəsini və YouTube kanalını izləməyi davam edin.